Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Bugün Əli bəy Hüseynzadənin qızı Feyzavər xanım Alpsar İstanbulda 101 yaşında vəfat edib. Xatırladaq ki, Feyzavər Alpsar 31 dekabr 1919-cu ildə anadan olub. Qeyd edək ki, 2017-ci ildə Feyzavər xanım tərəfindən Əli bəy Hüseynzadəyə aid 37 təsviri sənət əsəri, 48 fotoşəkil, 53 şəxsi əşya, 22 orden, medal və nişanlar, eləcə də ipək üzərində çap olunmuş həyat qəzeti Azərbaycan hökumətinə hədiyyə olunub. Bu əsərlərin 61 ədədi Azərbaycana gətiriləndən sonra bərpa edilib. Əsərlər isə hazırda Azərbaycan İstiqlal Muzeyində sərgilənir. Feyzavər xanım 2018-ci il martın 17-sində Əli bəy Hüseynzadənin dünyasını dəyişdiyi gün dostluq ordeni ilə təltif edilib. Xatırladaq ki, ötən il isə Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov Feyzavər Alpsar Turanı İstanbuldakı evində ziyarət edib. Komitə sədri Xalq Cümhuriyyətinin yaradılmasının 100 illiyi münasibətilə Prezident İlham Əliyevin imzaladığı sərəncama uyğun olaraq, Xalq Cümhuriyyətinin yaradılmasında iştirak edən şəxslərin ailə üzvlərinə verilən Xalq Cümhuriyyətinin 100 illik medalını Feyzavər Alpsara təqdim etmişdi. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda bugün Azərbaycan Respublikasında 25 yeni koronavirus infeksiyasına yoluxma faktının qeyd alındığı, 67 nəfərin isə müalicə olunaraq sağalıb və evlərinə buraxıldığı bildirilib. Hazırki dövrədə isə ölkəmizdə 1617 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 1080 nəfər müalicə olunaraq sağalıb, 21 nəfər isə vəfat edib. 516 nəfərin isə xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 15 nəfərin vəziyyəti ağır, 21 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərinin səhəti isə stabil olaraq qalmaqdadır. Xatırladaq ki, ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 120479 test aparılmışdı. Bugün Bakıda polis əməkdaşı qəribə addım ilə yadda qalıb. Belə ki, polis əməkdaşı cərmələdiyi şəxsi zorla poçt aparıb. Vətəndaş Rasim Aşurov bugün Bakının İzmir küçəsində diş həkimindən evə piyada qayıdan zaman onu və bacısı Dinara Aşurovanı Yasamal rayon polis idarəsinin 27-ci polis bölməsinin əməkdaşı Fərid Sultanlının saxladığını bildirib. Stat, diş klinikasından çölə çıxan zaman polis əməkdaşı bizi saxladı. Hər ikimizdə rəsmi icazə sənədi var idi. Lakin bugün şənbə günü olduğu üçün bacımın iş günü deyildi, amma sistemdə icazə göstərilib. Dinara Aşurova isə 81.03-ə SMS göndərməmişdi. Polis əməkdaşı bildirdi ki, bacım cərimə olunacaq. Biz də razılaşdıq. Lakin polis əməkdaşı qeyd elədi ki, biz cərməni indi ödəməliyik. Yəni poçta gedərək cərmənin ödənilməsini tələb etdi. Mən yerindəcə ödənilmənin olmadığını ona desəm də razılaşmadı. İşin məhkəməyə gedəcəyini söylədi və protokol tərtib etdi. Sonra isə bizi öz avtomobilinə mindirərək yaxınlıqdakı poçta apardı. Biz məcbur olaraq poçta 100 manat cərməni ödədik. Hətta biz poçta daxil olanda orada çalışan xanım zarafatla polisə bildirdi ki, bu qədər şəxsləri cərmələmək üçün hardan tapırsan? Mən həmin xanımın danışığından belə başa düşdüm ki, bizdən əvvəl bir neçə şəxsi də cərmələyib və bu qayda ilə poçt aparır. Statın sonu. Sonda isə Rasim Aşurov hadisə barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə şikayət edərək, həmin polis əməkdaşından şikayətçi olduğunu qeyd edib. Əlavə dəstək tədbirlərinə ehtiyac olduğu təqdirdə bu barədə müvafiq təhlillər həyata keçiriləcək. Bu fikirləri jurnalistlər üçün keçirilən brifinqdə İqtisadiyyat Naziri Mikail Cabbarov səsləndirib. İqtisadiyyat Naziri koronavirus pandemiyasının Azərbaycan iqtisadiyyatına böyük məbləğdə ziyan vurduğunu bildirib. Mikail Cabbarov bu rəqəmlərin tam dəqiq hesablamağın çətin olduğunu, gündəlik itkilərin məbləğinin 120-150 milyon manat arası dəyişdiyini qeyd edib. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti və onun aşağı büdcəli törəməsi Buta Airways'in koronavirus pandemiyası ilə əlaqədar ləğv edilmiş reisləri üzrə biletlərin pulunu
nə zaman geri qaytaracağı məlum olub. Bu barədə aviyyəşirkətlərin müştərilərinə müraciətlərində bildirilib. Məlumatda geri ödənişin aviyyəşirkətlərin normal fəaliyyətini bərpa etdiyi vaxtdan 60 gün sonra ardıcıllıqla həyata keçiriləcəyi bildirilib. Azərbaycan Respublikasında fəaliyyət göstərən 12 Ümum Respublika Televiziya kanalını təmsil edən 9 media qurumu televiziya industriyasının inkişaf istiqamətində birgə fəaliyyət üçün anlaşma sənədi imzalayıb. Milli Televiziya və Radio Şurasından verilən məlumata görə, Ümum Respublika Televiziya kanallarının rəhbərləri tərəfindən imzalanmış razılaşma, Şura tərəfindən ölkənin televiziya məkanında ciddi islahatların başlanğıcının işarəsi kimi qəbul edilib. Yaxın 2 həftə ərzində Milli Televiziya və Radio Şurasının kabel şəbəkə operatorları, IPTV xidmət provayderləri, radio kanallar, reklam agentlikləri, telekanallar üçün video kontent istehsalçıları, həmçinin dövlət strukturları və Milli Məclis üzvləri ilə əlavə məsləhətləşmələr apararaq Azərbaycanın audiovizual industriyasının inkişafı konsepsiyasının yaradılması üzərində işə başlayacağı qeyd edilib. Əmanətlərin tam sığortalanması müddəti uzadılıb. Belə ki, Prezident İlham Əliyev əmanətlərin tam sığortalanması haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikasının qanununu imzalayıb. Sənəddə qanunun 3-cü maddəsində dəyişiklik olunub. Dəyişikliyə əsasən əmanətlərin tam sığortalanması müddəti 9 ay uzadılıb. Xatırladaq ki, əmanətlərin tam sığortalanması bu il martın 4-ünə dək olan müddəti əhatə edirdi. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.